Salam çok hörmətli bizim YouTube kanalına ve Facebook sayfasının istifadəçiləri ve izleyiciləri. Bu günlərin bizə 3 ədəd bağlama gəlib. Mən onların sizə açılış videolarını təqdim edəcəm. Bunlardan birini mən artıq orada açdım. Çünki onun içində metal var idi yani. Onun için. Burada 2 ədəd bujiteliyadır xanım için. Bir ədəd sırqadır. Bu dizaynda V hərfi formasında ikincisi isə uzun bir dəst edilir, bir ədəd sırqadır, sadəcə üstlərində klonlar vardır, müxtəlif ox var, qalxan var, ox ucu var, bir də bunlar kulaqda burası əksidir. Saxlayaq, görməsin. Bunlar, yenə dediyim kimi, bunları biz AliExpress saytından almışıq və onların sayt ünvanlarını aşağıda paylaşacağım. Videonun aşağı hissəsində, yəni orada izahatda var. Baxarsınız. Keçək ikinciyə. Ehtiyatla açaq. Bu isə bizim ikinci məhsulumuzdur. İkinci məhsulumuz isə bir paltardır. Geyimdir, sadəcə bunu açsın, açmayın. Böyükdür. Qaldıq məlum. Baş ayağı. Hə, tapdım, belədir. Belə belə basdım. Düz tapdım. Yox, belədir, qabaq, belədir. İşdə əsas yan parçasına baxaq. Budur. Bu bizim ikinci məhsulumuz. Yəni, bunun da belə deyək, ne deyək mən sizə? Sayt ünvanı paylaşacağım. Neyse, üçüncü məhsulumuzdur. Açmağa çektim. Bu da bizim keçən dəfəki, bundan əvvəlki videoda paylaşdığımız paltara oxşar paltardır. Yəni üstünün yəni parçası bir az yəni qəribədir. Yəni var. Yəni bugünkü məhsullarımız bunlardan ibarətdir. Bunları mən sizə səhifədə videonun aşağı hissəsində linklərini qoyacağam. Orada yəni baxa bilərsiniz. Məhsula xoşunuz gəlsə sifariş edərik. Bir də bizdə məhsulların sifariş olunmasında dollardan istifadə edirik. Yəni artıq, məsəl üçün, 5 dollardırsa 5 dollar plus əlavə, məsəl üçün deyirəm, 2 dollar bizə xidmət haqqı, 2 manatdakı gömrük rüsumadır. O, heç onun bizə aidiyyət yoxdur. Yəni biz əlavə 2 dollar, 3 dollar, yəni əlavə öz xidmət haqqımızı dollarla deyəcəyik, məhsulun qiymətində, yəni dollarla deyəcəyik. Yəni bunu nəzərə alınan belə böyülədir sifarişlər. Diqqət üçün təşəkkürlər. Bugünkü videomuzda izlədiyiniz üçün bir daha təşəkkürlər. Gələn videolarda görüşənədək.